Uşaqlar, insan ana dilini hansı ardıcıllıqla öyrənir? Bəli, körpə əvvəl eşitdiklərini anlayıb uyğun şəkildə reaksiya verir. Sonra insanları təqlid edərək danışmağa başlayır. Məktəbə gedəndə oxumağı, sonra fikirlərini yazmağı öyrənir. Səlis danışmaq və savadlı yazmaq üçün isə ana dilinin qaydalarını öyrənir. Bu ardıcılığı əməl edən insan öz dilini əla bilir. Bəs xarici dil, onu öyrənməyin rahat yolu hansıdır? Mən şagird olanda bizə xarici dili bu ardıcılıqla öyrədirdilər. 1. Ayrı-ayrı sözləri, 2. dil qaydalarını, 3. oxumağı, 4. yazmağı, 5. danışmağı və 6. danışanları anlamağı. Mənə və yoldaşlarıma bu şəkildə öyrənmək o qədər də asan deyildi. Qəribəsi də o idi ki, sözlərin mənası qramatikanı əla bilirdik. Amma xarici dildə danışanları anlamırdıq. Dilimiz topuq vururdu, əcnəbilər də bizi başa düşmürdülər. Öz təcrübəmdən çıxış edərək sizə aşağıdakiləri demək istəyirəm. İlk olaraq bir həqiqəti qəbul edin ki, dil bilmək, həmin dildə şifahi nitqi başa düşmək, danışmaq, yazılı mətnləri anlamaq və yazmaq deməkdir. Dil qaydalarını bilmək isə bütün bu sadalananları düzgün etmək üçün lazımdır. Qaydaları əzbərləmək deyil, onların istifadə məqamını öyrənmək vacibdir. 2. Anlamasanız da, xarici dildə bütöv mətnlərə qulaq asın. Yeni başlayanda özünüzü körpə kimi hiss edəcəksiniz. Hələ başınızda qəribə bir ağrı da olacaq. Narahat olmayın, bu ağrı genişlənən beynin reaksiyasıdır. Bütöv mətn elə cizgi filmləri də ola bilər. Filmdəki hadisələr sizi maraqlandırsa, həvəslə baxacaq və anlamağa çalışacaqsınız. Bir çox söz və ifadələrin mənasını filmin məzmununa istinadən başa düşəcəksiniz. Anlamadığınız ifadəni tez öyrənmək həvəsi sizi lüğətə, elektron tərcümə vasitələrinə və dostlarınıza müraciət etməyə sövq edəcək. Məzmunla bağlı ifadə asanlıqla yadınızda qalacaq. 3. Böyük işi hissələrə bölüb yerinə yetirərlər. Buna fili tikə-tikə yemək deyirlər. Dil öyrənmək də axı balaca iş deyil. Hər gün ən azı 20 dəqiqə xarici dildə nəsə etməyi vərdişə çevirin. Şifahi nitqə qulaq asmaq, kitab oxumaq, fikir söyləmək, yazmaq, dil qaydası öyrənmək və s. 4. Sözləri ayrılıqda öyrənmək səmərə verməyəcək. Bütöv ifadələri öyrənin. Yadda saxlayın ki, dildə nə qədər çox söz olsa da, ilkin danışıq bacarıqları 200-250 ifadənin üstündə qurulur. Uşaqlar, 2-3 dil bilmək dövrümüzün tələbidir. Amma bir mühüm məsələni yadda saxlayın. Öyrəndiyiniz dillərin xüsusiyyətlərini ana dilimizə tətbiq etməyin. Dilimizin saflığını qoruyun. Vətənpərvərliyin bir təzahürü də budur. Dinlədiyiniz üçün təşəkkür edirəm. Sizin xarici dil müəlliminiz.